Azərbaycan Dövlət Televiziyasının istehsalı olan senari müəllifi Nicat Əjdərə ait Milli Qəhrəman Mübariz İbrahimova həsr olunmuş Mübariz filmi. Bu filmdə Mübarizin keçdiyi yol ataya, anaya, bacıya, qardaşa, vətənə bağlılıqdan bəhs edir. Mənə o xoşbəxtlik nəsib olub ki, mən Mübariz İbrahimovun atası rolunu oynayıram. Film haqqında bütün təfərrüatlar müəllif və qonaqların iştirakı ilə hər həftənin şənbə günü Ümid TV Azərbaycan kanalının canlı efirində.